Salam dəyərli müəllimlər, bugün sizə Jeremy Bruner'in kognitiv öyrənmə nəzəriyyəsi haqqında məlumat vermək istəyirəm. 3 əsas mərhələdən ibarət bu nəzəriyyə. Hər iki mərhələ kognitiv, yəni vizual mərhələ və simvolik mərhələdən ibarətdir. Hər iki mərhələ ilk uşaqlıq dövrünü əhatə edir. Burada öyrənmə tamamilə hərəkətlər, toxunma və birbaşa təcrübə vasitəsilə baş verir. Uşaq əşyaları dişləyərək, tutaraq, hiss edərək öyrənir. Böyüklərdə velosiped sürmək və ya maşın idarə etmək kimi bədən yaddaşına əsaslanan fəaliyyətlər də məhz bu mərhələyə əsaslanır, bununla bağlıdır. İkonik vizual mərhələ şagirdlər şəkillər, vizual təsvirlər, diaqramlar və qrafiklər vasitəsilə beynində canlandırırlar. Uşaq qarşısında real obyekt olmasa belə, onun vizual təsvirini göz önündə canlandıra bilir və mühakimə yürüdə bilir. Vizual yaddaş və estetik qavrayış öyrənmənin mərkəzində bu mərhələdə dayanır. Simvolik mərhələ ən yüksək idrak səviyyəsidir ki, burada məlumatlar dillər, mücərrəd simvollar, sözlər və elmi düsturlar vasitəsilə ifadə olunur. Yəni burada uşaqlar riyazi bir ifadəni x üstə gəlsin y bərabərdir z kimi ifadələri və ya mətni oxuyub dərk etmək mərhələsində sayılırlar. Bruner deyir ki, şagirdlər burada tədqiqatçı rolunda olmalılar, pasiv şəkildə məlumat qəbul edən olmamalıdırlar. Müəllim isə fasilitator rolunda olmalıdır. Yəni burada mövzunu, cavabını birbaşa vermir, şagirdləri kəşfə yönəldir və stimul verici öyrənmə mühitini yaratmaqdan ibarətdir. Bruner kurikulum sahəsində inqilabi fikri belə formalaşdırmışdı ki, hər hansısa bir mövzunu istənilən inkişaf mərhələsində olan uşağa müəyyən dərəcədə dürüst və sadələşdirilmiş formada effektiv şəkildə öyrətmək mümkündür. Bu ideyadan spiralvari kurikulum prinsipi doğur. Bu prinsipə görə tədris olunan fundamental mövzular hər təhsil pilləsinə və ya sinifdə tamamilə dəyişmir. Əksinə eyni mövzu şagirdlərin yaş, idrak və inkişafı səviyyəsinə uyğun olaraq sadədən mürəkkəbə doğru dəyişərək, genişlənərək və daha mücərrəd bir formaya əsaslanaraq hər il yenidən qarşılarına çıxır. Müasir milli kurikulumumuzun məzmun standartlarının davamlılığı məhz bu prinsipə əsaslanır. Baxın, özünüz də görürsünüz. Məsələn, şagirdə birinci sinifdə ad bildirən sözləri öyrədirik. İkinci sinifdə onların isim olduğunu deyirik. Sonra onların hansı suallara cavab verdiyini söyləyirik. Adlarını, hallarını və get-gedə eyni bir mövzu 11-ci sinifə qədər davam edir. Amma daha mürəkkəb bir şəkildə, yəni sadədən mürəkkəbə doğru olaraq öyrədilir.